Şairimiz Şamil Enveroğlu deyir ki, İllər ötüb, zaman keçib, bəs sən niyə gəlmisən, hə? Yara vurduğun ürəyi öldürməyə gəlmisən? Ey arzular, ey xəyallar, ey ümidlər qatili, ölmüşəm mi, qalmışam mı, öyrənməyə gəlmisən? Hə? Elə də tez inanmışdım neçə anda yalana, elə də qəfil gələrək sakin oldun dünyama. Bu qırdığın, bu yıxdığın, bu üzdüyün adama indi baxıb öz işindən öyünməyə gəlmisən. Hə? Sənin açdığın yaralar qaysaq tutmaz, sağalmaz. Sənin mənə etdiyini mini gəlsə bacarmaz, elə yandırıb yaxmısan. Bu can ölər, od sönməz. İndi də bir od qoymağa, yandırmağa gəlmisən. Günahlardan don geyinib, yalanlarla bəzənib, neçə gözəl dəyərlərdən uzaqlaşıb, ələnib, saxta-saxta göz yaşınla ümid, sevgi dilənib, yenə mənə bir axmağı sevdirməyə gəlmisən. Hə? Yenə mənə bir axmağı sevdirməyə gəlmisən. Neçə obraz, neçə maska, neçə oyun, neçə ad. Sənə görə bu həyata, bu dünyaya oldum yad. İndi də bu əsərini qoy səhnəyə. İmza at, dost düşməni pis günümə güldürməyə gəlmisən. Neçə-neçə oyunlarla peşman etdin hər şeyə. Bir zamanlar dünyam vardı, günəşim də sən deyə. İndi də heç utanmadan gəldin məni görməyə. Hə? Mənə bu bəxt taliyimi söndürməyə gəlmisən. Hə? Mənə bu bəxt taliyimi söndürməyə gəlmisən. Sevgi deyibillərimi qurban etdim, görmədin. Hər dərdini dərdim etdim, sənsə qədir bilmədin. Tanıdaraq iç üzünü utanmadın, ölmədin. Yoxsa yarımçıq işini bitirməyə gəlmisən. Məni də son ümid kimi itirməyə gəlmisən. Hə, məni də son ümid kimi itirməyə gəlmisən.